Şəhər mərkəzindən 4 qavatlı yangi rüslik domu 4-cü qavatıdan 2 xonalı kvartira sotuğa qoyulgan, polnusçi evra tamırdan çıxan, kırganımızdan kvartiramızı katta prihoşkası, xonalar rəzcəlini, polnusçi remont işləri bitgən, toğrumuzda kvartiramızı kuhnyası, biyoğda spalini xonası, toğrıda isə kvartiramız sanmışonu sanımız olub, bu isə kvartiramız qaççivoyu. Kuhnyasından başlayımız. Dom rüslik, yaxşı MDF işgədən qoyqalar. Kvartiramızın kuhnyası metr kvadrat 75 metr kvadratdan ibarat. Kaçol qoyulgan, atapiyanı yoxdur, individualli kaçoldan 6,5 milyonlik kaçol qoyulgan. Polnusçu kuhnu garnitur üçün kafirlə terilgan, oyuqda kafir qılıngan. Patologa etibar verin da, natural xoq daxla gəlir. Polnusçu moşiya boy bölgən. Xonar, главный kvartira skvaznoy, bir taraflamaymaz. Bu kvartiramızın spalni xonası, oyuqda laminat qılıngan. Batareylar qoyulgan. Derezələrə yaxşı. İki qavatlıq akva derezə plastik. Yaxşı moşiya boyladan qalla. Toğrıda isə kvartiramızı sadmışonu sanız olur. Bu vanna komitası. Jacuzzi vanna qoyganlar. İ tuvaleti. Polnusçu oyuqdayıqa kafel bögan çöpü pol qalla. Kuhnya bilan prihoşka. İ sanuzol çöpü pol. Biyoqda isə batareykalar öğretip koyuyorlar. Bu ise kvartiramızın gazetivoy konası. Gazetivoy yam katta. Büyükdayan polnusçu aboy kılıngan. İki konalik, dörtüncü kavat, 75 metre kvadrat. Adresimiz 5. mikrona Rahmatullo yol yokasta cöyleşken. Polnusçu evra tamırdan çıkan. Maktab, bohça, magazinler, hamasi dostupnu cöyge. Kimya hızlı boyunca pastaki rakamlardan müracaat kılıngan.